Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin ABŞ Dövlət Katibi Blinkenin vasitəçiliyi ilə artıq ikinci round danışıqları baş tutacaq. Bu görüş ərəfəsində İlham Əliyev Azərbaycan tərəfinin sülh üçün şərtlərini açıqlayıb. Bu şərtlər içərisində Zəngəzur dəhlizinin açılması və Qarabağdan separatçı qeyri-qanuni silahlı birləşmələrin çıxması şərti də vardır. Rus kontingentinin çıxarılması barədə isə bir şərt yoxdur və heç nə deyilmir. Sizin bu şərtlərə münasibətiniz, Əli bəy? Sevinç xanım, əvvəlcə dəqiqləşdirək ki, Vaşinqtonda keçiriləcək görüş əslində 2 həftə bundan əvvəl olmalı olan və Azərbaycan tərəfinin təklifi ilə təxirə salınmış görüşdür. Və bu görüşün yenə də bir neçə gün davam etməsi onu göstərir ki, ABŞ Azərbaycan-Ermənistan münaqişəsinin nizama salınmasında israrlıdır. O, mütləq nəticə əldə eləmək istəyir və ona görə də tərəflərə təzyiq eləyir. Məqsəd də ondan ibarətdir ki, Rusiya regionu tərk etsin. Yəni, bizim üçün savaşın məqsədi tamam başqadır. Bizim üçün, əlbəttə ki, bizim o 3,2 min kvadrat kilometr işğal altında olan torpaqlarımızı azad eləmək, oradakı erməni silahlı qüvvələrini Qarabağdan çıxarmaq və Rusiya qoşunlarını Qarabağdan çıxarmaqdır məqsəd. Amma bu bizim qayğımızdır. Amerika Birləşmiş Ştatları üçün çox vacib olan Rusiyanın regionu tərk eləməsidir. Amma bizim burada maraqlarımız üst-üstə düşür. Çünki Rusiyanın regionu tərk eləməsi elə bizim də Qarabağla bağlı planlarımızın həyata keçirməsinə gətirib çıxara bilir. İlk baxışda bütün bunlar bizim və ABŞ-ın, Avropanın maraqları ilk baxışda güya Ermənistanın maraqları ilə uyğun olmur. Çünki nəticə itibarilə Rus dırnaqarası sülh məramlarının Qarabağdan çıxması, Qarabağın üzərində Azərbaycan suverenliyinin təmin edilməsi, nəticə itibarilə 30 il davam etmiş Ermənistanın bu Qarabağ xülyasının iflasıdır, məğlubiyyətlə yekunlaşmasıdır. Amma bu yalnız ilk baxışdadır. Əslində Ermənistanın gerçək strateji maraqlarına sərf edir ki, həmin bu Rusiyanın maraqlarına uyğun olmuş bu agresiv işğalçı siyasətdən imtina eləsin. O, necə bizdə demirlər, zərərin harasından qayıtsan kardır. İndi Ermənistan çox gec qayıdır bu zərərdən, 30 ildən sonra qayıdır bu zərərdən. Amma qayıda bilsə, əslində buradan Ermənistan da budur. Çünki onsuz da bu iddialar Azərbaycandan torpaq almaq, bu absurd bir iddia idi. Elə Türkiyədən də torpaq almaq çox absurd bir iddia idi. Amma bu absurd iddialardan imtina etməyin müqabilində Ermənistan üçün çox geniş perspektivlər açılır. Qərbə inteqrasiya, 10 milyardlarla dollar, avro, sərmayələrin Ermənistana gəlməsi, Ermənistan iqtisadiyyatının inkişaf etməsi, Ermənistan demokratiyasının möhkəmlənməsi və s. Ona görə əslində Qərbin maraqları ki, bugün onlar istəyirlər ki, Rusiya regionu tərk eləsin və Qarabağın üzərində Azərbaycanın suverenliyi təmin edilsin, bizim maraqlarımıza da birbaşa uyğundur və məsuliyyətli adamlar başa düşür Ermənistan tərəfdə ki, onların da maraqlarına əslində uyğundur. Zahirən uyğun deyil, amma əslində uyğundur. Bunu xüsusi vurğulamaq istərdim mən. O baxımdan hesab edirəm ki, əlbəttə ki, bu sülhün tez əldə olunması, Azərbaycan qanunlarının Qarabağda şamil olunması bizim maraqlarımıza çox uyğundur. Əlbəttə ki, sülh o zaman əldə oluna bilər ki, həqiqətən də Qarabağdan erməni separatçı ordusu çıxsın. Necə ola bilər bir dövlətin içində o dövlətin qanunlarına tabi olmayan 10-15 min nəfər silahlı ordu olsun? Belə şey ola bilərmi? Dünyanın harasında var bu? Olmaz. Heç bir dövlət buna dözməz. Azərbaycan dövləti də buna dözməz. Kimin rəhbər olmağından asılı olmayaraq. Ona görə əlbəttə ki, bizim bu tələbimiz Azərbaycanın ümumi tələbidir ki, Qarabağdakı həmin o separatçı silahlı dəstə, ordu Qarabağdan çıxarılmalıdır. Naxçıvanla Azərbaycanın arasında kommunikasiyalar açılmalıdır. Və bu barədə əslində Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri səviyyəsində keçirilmiş görüşdə bəyan elədilər ki, razılaşma artıq əldə olunub. Bilirsiniz, indiyə qədər o kommunikasiyaların açılmasını çətinləşdirən o idi ki, Azərbaycan tərəfi Zəngəzurdan dəhliz açılmağını istəyirdi. Ermənistan tərəfi kommunikasiya təklif edirdi. İndi prinsiplə razılıq əldə olunub ki, təqribən Laçındakı status, Laçın yolundakı status Zəngəzura da şamil olacaq. Necə biz Laçın yolunun üzərində öz
nəzarət buraxılış məntəqəmizi qoymuşuq və düz eləmişik. Eləcə də Zəngəzurdan keçəcək həmin o dəmir yolu, şosse yolunun üzərində Ermənistanın sərhəd xidmətinin nəzarət buraxılış məntəqəsi olacaq. Yəni, həmin nəzarət buraxılış məntəqəsinin olmaması və Rusiyanın nəzarətində o ərazinin olmasına Ermənistan razılaşmırdı. Amma indi biz də Laçın yolunda nəzarəti özlərimizə götürəndən sonra, necə deyərlər, hesab bərabərləşib. Laçın yoluna biz nəzarət eləyəcəyik, Zəngəzurdan keçən yola ermənilər nəzarət eləyəcək və nəticədə rusların Cənubi Qafqazda qalmağına ehtiyac qalmayacaq. Çünki güya ki, bizim üçün yaxşıdırmı ki, həmin o Zəngəzurdan yola onsa biz nəzarət eləmirik. Yəni, bu cəmaatı çaşdırıblar. Bəlkə kimsə doğrudan inanır ki, İlham Əliyev gedib Zəngəzur alacaq. Elə söhbət yoxdur. Ona yalnız daxildə deyirdi, indi də daha heç daxildə də demir. Bütün dünyaya deyir ki, yox, biz Ermənistanın ərazi bütövlüyünü tanıyırıq. Sadəcə istəyirdilər ki, həmin o yolun üzərində Rusiyanın nəzarəti olsun. Güya Rusiyanın nəzarəti daha yaxşıdır. Daha yaxşıdır ki, bizim nəzarətimiz Laçın yolunda olsun. Onların da əgər Zəngəzur yolunda nəzarəti olacaqsa, deməli onlar bizdən asılı olacaq, biz onlardan və nəticə etibarilə yolu biz açıq saxlayacağıq. Biz Laçın yolundan dinc insanların gediş gəlişinə mani olmayacağıq, onlar da Zəngəzurdan dinc insanların və malların, yüklərin gediş gəlişinə mani olmayacaq. Yəni bu da həll olunması məsələdir. Rusiyanın, həmin o dırnaqarası sülh məramlarının çıxarılmasını İlham Əliyev əlbəttə ki, tələb eləmir. İlham Əliyev hər şey deyir ki, onlar çox qalsın burada. Kim çağırır bu həmin o dırnaqarası sülh məramları Azərbaycanda? İlham Əliyev çağırır. Həmin o sülh məramların sahibləri ilə müttəfiqlik haqqında sazişi kim imzalayıb? Əlbəttə ki, İlham Əliyev imzalayıb. Özə nə zaman? Rusiya, Donetsk, Lugansk, dırnaqarası xalq respublikalarının müstəqilliyini tanıyandan sonra, daha doğrusu artıq özlərinə birləşdirəndən sonra. Deməli, belə bir vaxtda gedib Rusiya ilə müttəfiqlik haqqında bəyanat imzalayan bir hakimiyyət özünü mənəvi siyasi baxımdan Rusiya və Belarus avtoritar rejimləri ilə bu qədər yaxın bilən bir hakimiyyət əlbəttə ki, heç onu narahat eləmir ki, o Rusiya silahlı qüvvələri Qarabağdan çıxsın yoxsa çıxmasın. O bizim qayğımızdır. Azərbaycanlıların, Azərbaycan xalqının qayğısıdır və yeri gəlmişkən biz 2 gün bundan öncə keçirdiyimiz qurultayda xüsusi qətnamə ilə tələb elədik ki, Azərbaycan hakimiyyəti Qarabağdakı Rusiya dırnaqarası sülh məramlarının buradan təcili çıxarılmasını təmin etməlidir. Bu bizim tələbimizdir, bundan sonra da bizim mövqeyimiz belə olacaq. Mən bu məsələ ilə bağlı başqa narahatçılığımı ifadə eləmək istəyirəm. Bilirsiniz, zaman keçdikcə Azərbaycana qarşı beynəlxalq təzyiqlər arta bilər. Hansı nələri mən nəzərdə tuturam? Birincisi, erməni diasporası, erməni lobbisi çox ciddi şəkildə çalışır ki, ABŞ-da, Fransada, dünyanın müxtəlif ölkələrində Azərbaycana qarşı Qarabağda yaşayan o erməni əhali ilə bağlı şərtlər, tələblər irəli sürülsün. Yəni, ona görə də zamanı çox da boş bıraxmaq lazım deyil. Mən İlham Əliyevin son çıxışlarının birində rast gəldim ki, biz heç niyə tələsmirik, bizim tələsəcək yerimiz yoxdur. Xeyr, biz tələsməliyik. Biz tələsməliyik. Birincisi, ona görə tələsməliyik ki, işğal altında qalan bizim torpaqlardır. Həm erməni, həm rus əskərinin tapdağı altında qalan bizim torpaqlardır. Və nə vaxta qədər ki, onlar oradan çıxarılmayıb, əslində Qarabağda məskunlaşma da risklidir. İndi biz özümüz də hamımız tələb edirik ki, oradan tez bir məskunlaşma olsun. Amma hələ də müharibə riski qalırsa, hələ də Qarabağda erməni və rus hərbi birlikləri qalırsa, bizim qanunlar şamil olunmursa, hansı daimi sülhdən söhbət gedə bilər? Deməli, biz tələsməliyik. Həm də ona görə tələsməliyik ki, həmin o erməni lobbisi Amerika qanunvericilərinə, Avropa Birliyi parlamentinə, Fransa qanunvericilərinə və digər beynəlxalq institutlara öz mövqələrini təlqin eləyə bilər. Onlar ideoloji baxımdan güclü işləyirlər, ictimai rəy yaradırlar, öz tələblərini müxtəlif lobbi təşkilatları vasitəsilə dəstəkləyirlər. Beləliklə, Azərbaycana qarşı tələblər yarana bilər beynəlxalq aləmdən zaman keçdikcə. Baxın, mən hakimiyyəti xəbərdar eləyirəm. Bu, çünki bizim ümumi taleyimizdir. Mən istəmirəm ki, Azərbaycan hakimiyyətinin zamanında, indiki hakimiyyətin zamanında da olsa, bizim milli maraqlarımıza Qarabağla bağlı məsələdə hansısa bir zərbə dəysin. Çünki o bizim marağımızdır, millətin marağıdır və biz Qarabağla bağlı hər hansı bir güzəşdə getmədən
öz torpaqlarımızda suverenliyimizi təmin etməliyik. Bu birinci məsələ, narahatçılığım. İkincisi, zaman keçir və hər iki tərəf maraqlıdır ki, sanki savaşa hazırlaşır. Yəni, sülh danışıqları gedir. Washingtonda görüşürlər, Brüsseldə görüşürlər, Kişinyovda görüşürlər. Danışırlar, keçmiş Minsk qrupunu əvəz ediblər də indi artıq İlham Əliyevlə Paşinyan. Hər yerdə danışırlar, amma hər ikisi də arxadan savaşa hazırlaşır. Kimi bir təəssürat var. Xüsusilə Ermənistanın xarici ölkələrdən müasir silahlar almağa başlaması haqqında məlumatlar var. Yəni, biz bunu nəzərə almalıyıq ki, uzun müddət Ermənistan yalnız Rusiya silahları ilə silahlanmışdı. Bizim prinsipi silah alacağımız ölkələr bəllidir. Biz əsasən müasir silahları Türkiyə və İsraildən alırıq. Müəyyən bəzi silahları, məsələn, Çexiyadan, İtaliyadan da almaq imkanımız var. Amma əsasən ordumuzun silahla təhsilatında Türkiyə və İsrail önəmli yer tutur. Əvvəl də onların silahı vardı, bundan sonra da biz alacağıq bu silahları. Amma indi Ermənistanın da müasir silahlara çıxışı yaranır artıq. Və onlar bu işlə məşğuldurlar. Yəni, boş oturmayıblar onlarda. Ona görə də, məsələn, zamanın uzanması bu baxımdan da riskləri artırır. Bunu xüsusi olaraq mən vurgulamaq istəyirəm. Bu, bütün bunların hamısına görə hesab edirəm ki, Azərbaycan tərəfi sürətli aparmalıdır bu prosesi. Və burada bilirsiniz ki, sülh danışıqlarında ən böyük maniyə budur ki, Ermənistan tərəfi Qarabağda yaşayan həmin o 20, 30, olsun 50 min nəfər erməni üçün hüquqi qarantiyalar axtarır. Beynəlxalq hüquqi qarantiyalar axtarır. Onlar deyirlər ki, Azərbaycan hakimiyyətinin, Azərbaycan konstitusiyasının verəcəyi təhlükəsizlik qarantiyası bizim üçün kifayət etmir. Çünki həmin konstitusiya, həmin qanunlar ciddi bir qarantiya vermir. Azərbaycan vətəndaşlarına vermir bu qarantiyanı. Azərbaycan hakimiyyəti müəyyən mənada formal hüququ baxımından haqlıdır ki, sizin üçün müstəsna hüquqlar verilməyəcək. Azərbaycan qanunları və Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyaları hansı hüququ bütün başqa azərbaycanlılara verirsə, o hüquq sizə də veriləcək. Formal hüququ baxımından düzgün mövqeydir, biz də bu mövqeydəyik. Amma bu hüququ azərbaycanlılara vermək lazımdır. Məsələ burasındadır ki, hələ ermənilərlə hansısa razılaşma yoxdur, reinteqrasiya yoxdur. Söhbət onlardan getmir. Amma bizim axı o hüquqlarımız yoxdur və bunu bütün dünya görür. Bütün dünya görür ki, Azərbaycan konstitusiyasının və Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyaların biz azərbaycanlılara formal kağıt üzərində verdiyi hüquqlar bizdə yoxdur. Deməli, Azərbaycan hakimiyyəti tələsməlidir. Azərbaycana beynəlxalq baskılar olmasın ki, Qarabağ erməniləri üçün hansısa əlahiddə qarantiyalar yaradılmasın deyə bütün azərbaycanlıların hüquqlarını vermək lazımdır. Bax, bu qədər açıq ifadə edirəm. Yəni, bizi onsuz da ikinci dərəcəli vətəndaş olaraq sayır Azərbaycan hakimiyyəti. Azərbaycan vətəndaşları ilə hesablaşmır. Azərbaycan vətəndaşlarına vətəndaş yox, təbə kimi baxır. Azərbaycana bir böyük obyekt kimi baxır. Bu ölkədə heç bir hüquq və azadlıqlar qorunmur. Amma heç olmasa Azərbaycana Qarabağla bağlı beynəlxalq təzyiqlər olmasın deyə, yəni bizim hüquqlarımıza hörmət etmədiklərini bilirik. Bizim xatirimizə, biz Azərbaycanlıların, bu Qarabağ üçün savaşan, vətən üçün savaşıb ölən Azərbaycanlıların bu hökumətin gözündə heç bir qiyməti olmadığını bilirik. Özümüzə görə olmasa da, dövlətin çətin vəziyyətə düşməməsi üçün Azərbaycan hakimiyyəti bu tərsliyi kənara qoymalıdır, Azərbaycan vətəndaşlarının hüquqlarını tanımalıdır. Artıq bu islahat bütün Azərbaycanı əhatə eləməlidir və o zaman masada Ceyhun Bayramov və digər Azərbaycan rəsmilərinin mövqeyi güclü olacaq ki, baxın, bizdə böyük islahatlar gedir, dünənə qədər bizim müxalifətlə də problemimiz vardı, vətəndaş cəmiyyəti ilə, mətbuatla problemimiz vardı. Amma indi biz o məsələlərin hamısını həll edirik, hökumətlə çox ciddi münaqişəsi olan, mübahisəsi olan, əks tərəflər olan siyasi qüvvələrin də haqlarını, hüquqlarını tanıyırıq və deməli, erməni mənşəli vətəndaşlarımızın da haqqını, hüququnu tanıyacaq. Bunu Azərbaycan rəsmiləri deyə bilməyənə qədər bizə qarşı təzyiqlər olacaq. Mən də istəmirəm ki, o təzyiqlər hansısa beynəlxalq hüquqi mexanizmlər şəklində bizim qarşımıza qoyulsun. Onun olmaması üçün Azərbaycan hakimiyyəti tərsliyi kənara qoymalıdır. Azərbaycan vətəndaşlarına doğru addım atmalıdır. İlk növbədə bizim haqq və azadlıqlarımız təmin olunmalıdır. Sonra da eyni haqq və azadlıqlar
Azərbaycana reinteqrasiya etmək istəyən, Azərbaycan qanunları ilə yaşamaq istəyən erməni mənşəli vətəndaşlarımıza da təklif olunmalıdır.